mübarek ruhuna salam, şəhidim. Nə gözəl bir adı daşıyırsan sən. Quranda ayə var, şəhidlər ölməz. Qəlblərdə əbədi yaşayırsan sən. 44 günlük vətən müharibəsində şəhid olan oğullarımızdan biri də Məmmədov Yusif Vaqif oğlu 1995-ci ildə yanvar ayının 16-sında Yevlax şəhərində anadan olmuşdur. 2001-ci ildə Yevlax şəhəri Nərman Nərmanov adına 9 saylı tam orta məktəbdə 1-ci sinifə başlamışdır. 2012-ci ildə orta məktəbə əla qiymətlərlə bitirmiş, 2012-ci ildə Azərbaycan Dövlət Aqrar Universitetinə 356 bal ilə İqtisadiyyat Fakültəsinin İqtisadiyyat ixtisasına qəbul olmuşdur. Universitet illərində digər tələbələrdən biliyinə görə fərqlənmişdir. 2016-cı ildə Azərbaycan Dövlət Aqrar Universitetini bitirib hərbi xidmətə yola düşmüşdür. Hərbi xidməti Murov dağdan başa vurmuşdur. Hərbi xidmətdən gəldikdən sonra 2018-ci ildə yanvarın 2-sində Asinşaat MMC-nin Yevlax şəhər filialında laborant vəzifəsini icra etməyə başlamışdır. Laborant vəzifəsini icra edərkən idarə heyəti ilə şəxsi heyətin arasında yüksək nüfuza malik olmuşdur. Şirkətdə çalışdığı müddət ərzində 2020-ci il may ayının 11-də Campus Studio Təhsil Mərkəzində dövlət qulluğu üzrə hazırlaşmış və birinci turda 75 bal yüksək nəticə göstərərək sertifikat əldə etmişdir və ikinci turdan da keçib Yevlax şəhər təhsil şöbəsində işə qəbul olmaq istəyirdi. Vətənin dar günündə 2020-ci il 28 sentyabr 2-ci Qarabağ müharibəsinə çağırış vasitəsilə Ağcabədiyə hərbi xidmətə yola düşmüşdür. Noyabrın 4-ü Füzuliyə ezam gedib, ön cəbhədə iştirak etmiş, Şükürbəyli və digər kəndləri cəbhə yoldaşları ilə azad etmişdir. Sonuncu səfər Veysəli kəndində vuruşub. Oktyabrın 26-sı Vahid Azərbaycan Respublikasının ərazi bütövlüyünü bərpa edərkən, günorta 4-5 radələrində Veysəli kəndinin 102-ci erməni postunu ələ keçirmiş və şanlı üç rəngli bayrağımızı erməni postuna sancıb dalğalandırmış və düşmənin ağır artilleriya atəşi nəticəsində qəlpə yarası ilə şəhid olmuşdur. Məmmədov Yusif ölümündən sonra 3 medalla təltif olunmuşdur. Birinci vətənə xidmətə görə vətən uğrunda medali ilə, ikinci Füzuli uğrunda gedən döyüşlərə görə Füzulinin azad olunmasına görə medali ilə, üçüncü isə Xocavənd uğrunda gedən döyüşlərə görə isə Xocavənd uğrunda medali ilə təltif olunmuşdur. Ailəsinin, özünün və ən əsası anasının arzusunu gerçəkləşdirmək idi xəyalı. Yüksək vəzifələrdə çalışıb vətənə, millətə layiqli vətəndaşları yetişdirmək istəyirdi. Amma onu yüksəklərdə görmək istəyən anasının arzusunu da, öz arzusunu da fərqli gerçəkləşdirdi. Şəhid olaraq ən ali rütbəyə layiq görüldü və yeni nəslə örnək oldu. Uğruna öldüyün vətən səni heç vaxt unutmayacaq. Əziz qardaşım Yusif, rahat yat, ruhun şad olsun.